Kurumuz adı İlhamda Canlı, Allah sağ etsin. Bir iki mağaza burada. Bir iki mağaza çekti. Niye belazdı? Hacan. Niye belazdı? Allah mümin bereket versin. Hele bir bak gör ne alsak. Neyse sana. Bunlar artık full olacak. Azərbaycanda iqtisadi durumun getdikcə ağırlaşdığı vəziyyət sosial şəbəkələrdə müzakirə mövzusudur. Bununla Bakı şəhər sakinləri arasında sorğu keçirdik. Cibinizdə nə qədər pul var? Təxminən deyim ya. Nədir o? 8 manat nədir? Baxa bilməyəm mi? 8 manat, 4-9 manat. Gəlirinizdən razısınız mı? Gəlirim yoxdur. Atamın gəlirim. Razı mısın? Razı mısın? Gel. İş kurmak istedim. Prosto üniversitede herhalde. Hazır üniversitede okuyorum. İnşallah üniversitede kadar bahçeli teşvik koyduğumdan sonra inşallah. Biz bilmiyoruz Azerbaycan'ın sosyal vəziyyət durumu necədir sizce? Ne diyeyim vallahi, normal yani. Yani diğer ölçülere bakanın yani normaldir. Ama bundan bir sayısı olanlar da var. Ben dersim ona şükür. Buna şükür. 1 manat neçə qəpikdir? İşləyirsiniz mi? Hayır, hələ ki. Ümumiyyətlə, tələbəsiniz yoxsa necə? Yox, tələbə olmuşam, bitirmişam üniversitə. Bəs işlə bağlı problemləriniz var mı bu haqqda? İşlə bağlı problem, iş hər yerdə var, gərək axtarasan. Yəni, işləmək istəyən hər yerdə işləyər. Siz işləmək istəmirsiniz? İşləmək istəyirəm, mən oxuduğum yəni fakültəyə uyğun iş yoxdur. Nədir ixtisası? Yol polisi. Yol polisi. Yol polisi. Götürürlər. Mən girə bilmirəm. Siz girə götürürlər. Yəni bildiyində yəni haqqı böyükdür. Ay sağ ol. Siz verə bilmirsiniz haqqı. Aydındır. Sosial durumdan necə Azərbaycan sosial vəziyyət necə düzəcək? Ya özümdən götürsəm normal. Ümumiyyətlə necədir? Ümumiyyətcə yəni nə bilim, hər hansı bir problemim var da mən nə deyim, kasıbı da var, valisi da var, orta təbəqəsi oğlanı da var. O normal bir şeydir, hər ölkədə var. Amma belə qıraq ölkəyə baxanda yaxşıdır. Sizə şükür. 80 qəpik. Sosial vəziyyətiniz aşağı olmağının səbəbi nədir? İşsizlik. İşsizlik? Bəli. Azərbaycanda olan sosial vəziyyət necədir hal-hazırda? Tək sizin yox, ümumiyyətlə. Orta. İş üçün müraciət etmişsiniz mi harasa? Beləmiş, indi işləyirik. Təzə başlamışıq. Cində 100-dən çox. Azərbaycanda sosial durum nə vəziyyətdədir? O deyəlim mənə. Bəs işsizlik haqqında, işlər, yəni işlə təmin olunma haqqında gənclər, orta yaşlılar hansı səviyyədədir? Gənclərə iş yoxdur. Gənclərə iş yoxdur. 40 yaşından 50 yaşından sonra heç kimə iş yoxdur. İş çətindir. Bəs özünüz öz yaşayışınızdan razısınızmı? Razıyam. Çox sağ olun. Təqaüdçiyəm. Razıyam. Təqaüdün də yaxşıdır. Təqaüdü çatır mı? Bəli. Yəni, yaxşı təqaüd alınan da. Yəni, arası 60 manat. Azərbaycanda hal-hazırda sosial durumdan razısınız mı? Xeyr. Nə üçün? Çünki demək olar ki, Azərbaycanın 90% sürünür, yaşamır. Üzərimizdə 100 manat. Azərbaycanda sosial durum hansı səviyyədədir? Pis vəziyyətdir. Sizcə niyə? Ona görə də millətimiz pis vəziyyətdir. Tələbələr də oxuyurlar, ekarda şəraiti yox. İmtihanlar bir şeydir, hamısı pul, yaşayış yeri yox. Bu nə yaxşı vəziyyət ola bilər, heç nə ola bilməz. İndi bizdəki məsəl üçün, Allah şəhəyə, o vaxtı yaxşı yaşamışıq, indi yox. Mən məsəl üçün işləyirəm, ancaq o marş qanı eləmir. 450 manat, 500 manat alıram. Ancaq yenə qanı eləmir. Bu, mənim işlədiyim əziyyətinə dəymir o. Mən zavodda işləyirdim o vaxtı. Zavodda 700 manat aldım Sovet Hökumətinin vaxtında. Hər şeyi qane eləyirdi, hələ bolluğu boluna. İndi bizim vəziyyət belə şeylə yoxdur bu bezabraziyada. Sizcə durumu necə dəyişmək olar? Durumu indi bizim millətimiz dəyişməlidir buna. Mitinglərə lazım olsa çıxılmalıdır, bu sastav dəyişilməlidir. Bu qədər Azərbaycana pul gəlir, bu qədər şey gəlir. Bizim aşağı təbəqə, biz günümüzü görmüşük, aşağı təbəqə getdikcə çətinləşir bunun. Axırı bunların nə olacaq, mən bilmirəm. Bu qarımda heç bir qəpədə pulum yoxdur. Dayı, Azərbaycan... Bu da pensiya alanlarına pulum olur. Görürmü sizi?
pensiyanız görür müsünüz? Görür. Dayı, Azərbaycanda sosial durum hansı səviyyədədir, hansı vəziyyətdədir, maddiyyat üzərindən danışıram? Bilmirəm, babalıq, babalıq. İnsanlar necə yaşayır? Yaxşıdır mı? İnsanların yaşamaqçısı yaxşıdır mı sosial durum? Yaxşıdır, yaxşıdır. Əladır vəziyyətləri? Lab yaxşı, tam bəram. Razısınız mı? Razıyam. Bilmirsiniz, niyə? Üzərinizdə qədər pul bilmirsiniz? Yeah. Niyə? Çıxanda saymamışam. Çıxan çoxdur saymamışam, az da saymamışam. Az da saymamışam. Aydındır. İşləyirsiniz mi? Sosial durumdan razısınız mı Azərbaycanda olan sosial vəziyyətdən? Necədir? Sizi qani edir? Bak, bir gənc olaraq istirahətiniz mi deyək, maddi gəliriniz mi deyək, sizi qani edir mi? Bak, gənclər arasında necədir vəziyyət hal-hazırda? Gördüyün üçün. Mən görürəm, siz də görürsünüz. Bak, bu demək lazımdır ki, dünya da görürsün. Buyurun. Dünya görəcəksə, Allah. Bəli, görəcəkdir, əmin olun. Ey Allah. Yaxşıdır, dünya görürsən, əladır. Yaxşı, dünya görməsən, necədir? Dünya görmürdü, Azərbaycanda özünüz baxacaq, necədir vəziyyət? Sosial durum, insanların yaşayış durumu, insanların, nə bilim, ümumiyyətlə, sosial vəziyyət necədir? Elə də yaxşıdır. Nə üçün? Nə üçün? İş yox, güc yox. Yətər olmalı. Kulumuz azdı, ilhamda canını Allah sağ etsin. Bir iki mağaza burada. Bir iki mağaza çekti. Niye bel azdı? Hacan. Niye bel azdı? Allah mühim bereket versin. Hele bir bak gönlü alsak. Neyse sana, bundan alsak pul olacak. Sonuç pensiyanız ne kadar? Pensiyanız ne kadar? Pensiyamız 220 manattı. Ben pensiyeden neyraz değilim. Ben hükümetimizden neyraz değilim. Ne bileyim, bir 20'ye yakın var. Azerbaycan'da sosyal durumdan razısınız mı? Yok. Ne için? Yaşayış değil akı bu.